torpaq dökülür, ev maşın keçəndə dom ilə silkələnir ki, elə deyəsən tutacaq qədər zəlzələdir haradasa 4-5 bal. Sumqayıt şəhəri Fərux Qayıbov küçəsi 703 ünvanında yaşayan İsmailova Mahnizər İsmail qızı iddia edir ki, mənzili qəzalı vəziyyətə düşüb. Dəfələrlə dövlət qurumuna müraciət edən şikayətçi qeyd edir ki, müraciətlərin heç bir müsbət cavabı olmayıb. Sakin iddia edir ki, mənzilin qəzalı vəziyyətə düşməsinin səbəbi binanın təməlindən su axıdı olmasıdır. 6 ildən artıqdır ki, bu vəziyyətdə yaşayan sakin mənzilin sökülüb yenidən tikilməsini tələb edir. Biz haradasa bu 6 ildir, bax belədir, 6 ildən daha da çoxdur. Demirəm, orada yağma idi. O yağmadan sonra bax bu evlər belə günə qaldı. Su hamısı domun altında getdi. Nə qədər şikayət elədik. Gəldilər, yazdılar. Maşın traktor gətirdilər. O tərəfdə bağın içini qazdılar ki, görək su çıxır mı. Evin dibini qazdılar. Fundamenti qaz. Görür ki, su var, yoxdur. Heç nə də çöldə o qədər yazmaqla gəldilər, çölü şikatur elədilər. Həmən indi balkonun pəncərədən baxdıracağam. Həmən yerdən partlayıb çöldən. Həmən yerdən yenə partlayıb, çöl tərəfi. İç tərəfi hələ gözün görürdü nətərdir. Çöl tərəfdə həmən yerdən partlayıb. Eləcə üzünü bəzədilər, getdilər. Sizdən başqa da burada ailə var mı aşağıda məsələn? Aha, aşağıda da var. Onlar qaçıblar evdən. Körpə uşağı biraz xəstə kimidir, qorxurdu. Hər gün torpaq dökülür, ev maşın keçəndə dom ilə silkələnir ki, elə deyəsən tutacaq qədər zəlzələdir haradasa 4-5 bal. Onlar qaçıblar, gediblər Sumqayıta kvartirə gediblər. O birçələr də öydədən də işlədir, onlarınki də belədir. O tərəfi önki də var, bula, o tərəf, o üzdə var, belə döyük. Bu, bax, bu əsas bu üç otaq. Bir o tərəfki otaq, aşağıdakı, bir də yan, oralar, o yandakı otaq. Safsən pis vəziyyətdən. Daha var mı istəyirəm siz? Hər yerə, bax, prezidentə qədər yazmışıq, müdafiə nazirinə yazmışıq, hər yerə, hər yerə. Bəlkə mən 100 manatdan çox ərzə yazdım, göndərdim. Demirəm, gəldilər, baxdılar, kağız yapışdırdılar. Əvvəl görək kağız gedirəm, ay olam, getdim, xəbə dedim, kağızlar gedib, ötüb gedib, kağız qopub gedib, gəldilər, baxdılar, hə, çölü yanından, hə, düzəldəcək, gəldilər, çölü tökdülər, şikatur elədilər, getdilər, həmən şey oldu, yenə həmən daha da pis tərpənir, əməllə başdı, az idi, indi bax, oruyunun hara gəlir, oradakı o deşik heç bağlanmayıb, çöl tərəfdən heç bağlanmayıb, küləy əsəndə tozun hamısı, qumun hamısı çər tökülür, heç nə eləmədilər. Hələ evə deyirsən, evi belədir. Balkon qopub, paralanıb da bir gün düşəcək aşağı. Kimə şikayət edirəm, kimə deyirəm, hamısına özəyə qədər etmişəm, bələdiyyə getmişəm, hamısı gəldi, baxdı, ha, bu çəri özüyündür. Mən nə təri özümündür, nə təri eləyim ki, bu uçur, əl vura bilmirəm, qaşma, bunu gərək uçurdasan, təmiz uçurdasan. Bu, bunun baş dalına baxasan, daş görünür, daş paralanıb. Mən bunu nətər remont eləyim ki? Məsələ ilə bağlı kanun oyuncusu olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.